أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد. السلام عليكم ورحمة الله وبركاته. Böyle bir sual olunur ki, İnsanlar öldükdən sonra qəbir həyatı iki var, qiyamətə qədər insan orada gözləyir. Qəbirdə baş verənlərdə təkcə bədənimizdir orada, yoxsa ruhdur, yoxsa ruhla bədən orada birləşir. Ümumiyyətlə, qəbir hadisəsində neməti, cəzanı hiss edən ruhumuzdur, yoxsa bədənimiz? Dəyərli müsəlmanlar, bu mövzunu iki hissəyə bölmək lazımdır. Bir, qəbir həyatı varmı? Yəni, biz öldükdən sonra qiyamətə qədər olan boşluq zamanda qəbirdə bir şeylər yaşayırıqmı? Bir, bu mövzuya toxunmaq lazımdır. Bir də, həmən əgər yaşayırıqsa, həmən yerdəki həyatda hiss edən nəyimizdir? Bədənimizdir, yoxsa ruhumuzdur? Bir qrup cahillər, nadan insanlar deyirlər ki, öldükdən sonra qəbir həyatı yoxdur. Birbaşa hesab günü var. Yəni ki, birbaşa qiyamət günü oyanacaqsan, hesab verəcəksən. Çünki onları azdıran Qur'an-ı Kerimdən bu ayədir ki, onlar düşünür, ayədə deyilir ki, onlar qiyamət günü oyananda deyəcəklər, bizi kim oyatdı yuxudan? O ayəyə əsasən deyirlər ki, deməli, insan ölən kimi yatdı, bir də qiyamət günü oyanacaq. Bu, tamamilə yanlış fikirdir. Bu fikri İslam elm adamlarından heç biri deməmişdi. Bu, nadan insanların sadəcə olaraq mən də varam kimi danışmaq üçün danışdığı boğazdan yuxarı bir sözdür. Yəni, o sözün əsası yoxdur, boş sözdür. O ayədə ki, deyilir, biz yatmışdıq, bizi kim oyatdı? O, qiyamətin dəhşətindən, çünki qiyamətin dəhşəti fəlakətdir. Yəni, hələ insanın görmədiyi bir dəhşət olacaqdır. Allahın Rəsulu sallallahu aleyhi və səlləm o barədə danışanda rəngi ağappaq olardı, dodaqları titriyərdi. Çünki qiyamət bir fəlakətdir. Cəbrailin, Mikailin qorxduğu gündür. Ona görə insanlar deyir ki, bizi kim oyatdı? Yəni, qəbir həyatını da elə yatmış kimi hiss edir onu gördükdə, o fəlakəti gördükdə. Amma ki, qəbirdə qəbir həyatı vardır. Yəni, insan öldükdən sonra necə ölür ölsün, istər odda yansın, İstər patlayıcı bir maddə onu çaparsa eləsin, istər onu kislataya sal, fərq etməz. Bir insan öldüsə, ölən onun cismidir. Ruhu yeni bir həyata keçid edir, bərzəx həyatına. Yəni, öldükdən sonra qiyamətə qədər qalacağı bir pərdə arxası, bərzəx. Yəni, pərdə arxası, bir həyat. Bunun varlığına Qur'an-ı Kerimdən ayə vardır. Bir neçə ayə vardır. O ayələrin bir neçəsində onları bərzəx həyatı gözləyir kimi ifadələr var. Və bir də Ğafir surəsi 46-cı ayədə keçən o ayət çox önəmli bir dəlildir ki, ölümdən sonra qiyamətə qədər bir həyat vardır.
Necə ki, ayədə Allah subhanət hələ belə buyurur. Qafir suresi 46-cı ayə. Əuzu billəhi minəşşeytanirracim. Ənnəru yu'radunə aleyhə quduvvən və aşiyyə. Və yəvmə təqumu səətu ədxilu ələ firavunə əşəddəl əzəb. Allah subhanət hələ bu ayədə buyurur ki, Firon və onun ailəsinə, yəni tərəfdarlarına, səhər və axşam əzab verilir. Səhər və axşam, quduvən və əşiyyə, səhər və axşam onlara əzab verilir, Firon və onun ailəsinə. Qiyamət günü olduqda isə, baxın, ha, ifadəyə fikir verin, və yəvmə təqumu səətu, qiyamət günü olduqda isə onları daha şiddətli əzab gözləyir. Daha şiddətli əzab. Hə, deməli, qiyamət gününə qədər səhər axşam əzab verilir, qiyamət günü olduqdan sonra isə daha dəhşətli bir əzaba düçar olacaqlar. Hə, deməli, bu da göstərir ki, qiyamətə qədər əzab vardır. Təbidir ki, əzab günahkarlaradır, Firon və onun kimilərə. Bir də vardır möminlər. Əs Allahın rəsulları, bəs şəhidlər və yaxud da ki, mömin insanlar, bəli, bunların necə bir həyat yaşaması barəsində isə Allahın rəsulu sallallahu aleyhi və səlləmdən hədislər vardır ki, onlar, möminlər, bərzəxin nemətini yaşayırlar. Cənnətdən bir qapı açılırmış kimi olur onlar üçün. Onlar orada cənnətə bənzər bir həyat yaşayırlar. Cənnətə bənzər bir həyat. Amma cənnət deyil. Cənnət kimi bir şey. Çünki orada Allahın Rəsulu sallallahu aleyhi və səlləm buyurur ki, sual verəcəklər ona. Rəbbin kimdir? Dinin nədir? Və sənə gəlmiş peyğəmbər kim idi? Bu üç sualın cavabını verən şəxsin qəbri bir anda gözün son görəcəyi qədər genişlənir və cənnətdən bir qapı açılmasına Allah subhanət hələ əmr edir. Ki, ora cənnətin gözəl qoxusu və cənnətin gözəl abı həvası ora gəlir və orada, o da orada bu gözəlliyin içində bir baxçanın içində gözləyir qiyamət gününü. Cənnətə bənzər bir həyat yaşayır orada, amma əsli cənnət deyil. Deməli, bunların bu məlumatlar Allahın rəsulundan gəlir. Amma bayaq oxuduğumuz ayə idi. Deməli, biz iman edirik ki, ölümdən sonra qiyamətə qədər olan zaman bərzəx həyatıdır və vardır ona iman edirik. Ona iman etməyənlər artıq ayəni və hədisi inkar edirlər. Onları qoyduq bir tərəfə. Deməli, bizim araşdırma apardığımız bu mövzu ki vardı, yəni bizim öldükdən sonra ruhumuz bayaq danışdığımızı yaşayır, misal üçün, Firavunun ruhu əzab çəkir, yoxsa cismi əzab çəkir, yəni bədəni, bax bu əti, dərisi, sümükləri və yaxud da ki, şəhidlər, rəsullar, möminlər o bərzəxin nemətini dadırlar, ha, orada yeyirlər, orada istirahat edirlər, orada zövq alırlar. O zövqü onun ruhu alır, yoxsa cismi. Hə, bax, bu barədə ixtilaf vardı. Baxın, ha, ixtilaf bu barədədir. Ölümdən sonraki həyat barəsində deyil. Ölümdən sonraki həyat bir mənalı şəkildə iman edilib, o vardır, bərzəx həyatı. Amma bərzəx həyatında bəziləri deyib ki, yalnız ruh yaşayır. Ruhdur qiyamət gün, bərzəxdə yaşayan. Qiyamətə qədər ruh yaşayacaq, ya zövqü və yaxud da ki, əzabı.
Ruh zövqü və əzabı necə yaşayır? Eyni bizim yuxularımız kimi. Eyni bizim yuxularımız kimi. Yəni, biz yuxuda bəzən çox qorxunc bir yuxu görürük. Dəyərli müsəlmanlar, heç siz yuxu görəndə, Allah qorusun, əzablı yuxu görəndə, misal üçün həyəcan verici yuxu, hadisə oldu, sevdiyin birisi əlində düşdü, öldü və yaxud da ki, səni hündür mərtəbədən buraxdılar aşağıya, sən o hündür mərtəbədən aşağı gələndə və yaxud da ki, digər bir əzabı görəndə, sən heç düşünürsən ki, mən heç nə hiss etmirəm. Yuxudur da boş şeydir, xeyr. Sən tam bir əzab çəkirsən, tam bir əzab. Ta ki, oyanana qədər. Və oyanan kimi ilk dediyim bu oldu. Allahım, sənə şükürlər olsun, bu yuxu idi. Tər qan içində, həyəcan içində, hətta bir neçə gün, bir neçə ay o yuxunun təsiri səndə qalır. Həyəcanı, qorxusu səndə qalır. Gör, necə bir qorxu yaşadın. Hə, indi sən düşün, Allah qorusun, günahkar birisi həmən yuxunu illərlə görsə, o nə bilir ki, mən yuxu görürəm? O, ta ki, oyananda, bax, deyəcək, kim oyatdı bizi, yatmışdıq biz. Çünki biz yuxudan oyanan kimi dünyada nə deyirik, əlhəmdülillah, bu yuxu idi. Bir-iki gün düzəlirik, imana gəlirik, sonra təzədən yolumuzu azmağa başlayırıq. Deyirik, əşk yuxu idi, keçdi, getdi. Ta ki, növbəti həyəcanlı yuxunu görənə qədər. Bax, onlar da belə. Günahkarlar, Firon və ailəsi və digər günahkarlar o əzabı yuxu şəklində görür və qiyamət günü isə oyananda onlar deyəcəklər, bizi kim oyatdı? Yəni, yuxunun əzabı bundan yaxşı idi, bu nə dəhşətdir? Çünki cəhənnəmi görür, Allahın qəzəbini hiss edir ona görə. Və bir də bunun paradoksunu düşünək. Bir insan, Allah subhanahu taala öldükdən sonra onu nemətləndirib. Cənnətin bir güşəsindən ona qapı açıb. O, orada zövq alır. Necə ki, yuxuda sevdiklərimizi gördükdə, biz illərlə axtardığımız birisini gördükdə, onunla bir an keçirdikdə, yaşadığımız o zövq ki var, ha, onu dil ilə ifadə etmək olmur. Onu heç vaxt heç kəsə başa salmaq olmur. Amma o zövqü ki insan yaşayır, onun üzündən, gözlərindən gülüş tökülür yuxudan oyanandan sonra. Onun sevinci ilə bir neçə müddət yaşayır ki, o nə gözəl yuxu idi. Nə görmüşdün? Cənnəti gördüm. Hələ yaşamayıb, ha, cənnətin meyvələrini yemiyib. Cənnəti hələ görüb. O cənnətin görməsi onun imanının elə yüksəlməsinə səbəb olur ki. Niyə? Çünki o zövqü yaşadı. O cənnətdə biraz uçdu. Və yaxud da ki, sevdiyi birilərini gördü. Bax, o gözəl yuxunu gördükdə, o gözəl yuxuda yaşadığı o zövqü zövq olaraq yaşayır. Tam bir zövq. Bəlkə belə deyil. Təbiidir ki, sizin hər biriniz onu yaşamışsınız zaman-zaman. Həm əzabı yaşamışsınız, həm zövqü yaşamışsınız. Bax, bir qrup elm adamı İbni Həzm kimi, İbni Məysəra kimi, İbni Useymin kimi, yəni İbni Useymin müasirimizdir. Bu cür böyük elm adamları bunu iddia edirlər. Onlar deyirlər ki, öldükdən sonra ki, qiyamətə qədər olan müddəti ruhumuz yaşayır. Ruh da cisim deyil. Yəni, ruhumuz onu yuxu kimi yaşayır. Yox, ruhumuz yaşayır. Yəni, cisimimiz deyil. Yəni, yeməyi orada tutaq ki, ağzınla yeyirsən, sonra ifraz olur. Yox, bu cisimin funksiyasıdır. Düzdür, cənnətdə ifraz olmaq başqa usulladır. Amma ki, hər nədir? Yəni, bu şəkildə deyil. O, bir, sanki bir yuxudur.
Əslində bizə yuxudur deyəndə, dəyərli insanlar, bəzilərimiz elə başa düşür ki, yuxu, yəni boş bir şeymi? Əslində yuxu boş bir şey deyil, ha. Bu dəqiqə sənin yaşadığın həyat var, ha. Yəni sənin, mənim, bizim yaşadığımız həyat. Biz bu həyatı, lap əslində, bu biraz təəccüblü çıxsa da, əslində bu həyat yaşanıb bitmişdi. Bu, bizim yaşadığımız, bəlkə də yuxudur. Bəlkə də yuxudur yaşadıqlarımız. Bəlkə də oyandıqdan sonra, Allahım, bu nə idi mən yaşadım, deyəcəyik. Ona görə də dəyərli insanlar, əslində insanlıq heç öz zəkasının 3%-ni tapa bilməyib. Yəni, bizim əslində beynimizdə elə yaşadıqlarımız var ki, o bizim həyatımızın bir parçasıdır. Getməyək o incəliklərə, yəni ki, burada deyilən bu söz, bu fikir, yəni İbn Həzmin, İbn Meysərənin, İbn Useyminin dəstəklədiyi bu fikir, yəni öldükdən sonraki qiyamətə qədər olan həyat ruhumuzladır. Olan fikri şəxsən özüm də onu dəstəkləyirəm. Amma bu o demək deyil, bu belədir. Amma cümhur o biri fikri dəstəkləyir. Cümhur deyir ki, ruhla bədən birləşir. Cümhur deyəndə, yəni çoxluq. Çox böyük İslam elm adamları, hətta Quran təfsircilərinin əksəriyyəti o fikri dəstəkləyir ki, ruh öldükdən sonra, insan öldükdən sonra, ruhu bədəndən çıxdıqdan sonra sorğu-sual olunur, sonra, daha doğrusu sorğu-sual zamanı ruhu ilə növbəti bədəni birləşir. Oradakı bədəni, dünyadakı bədən artıq getdi. Heç kəyə lazım deyil. Çünki o dünyaya lazım idi. Dünyada, yəni bu oksigenə, bu karbona, bu təzyiqə, bu sürtünməyə, bu istiliyə, bu soyuğa tab gətirə biləcək dəri, ət, sümük. Bu dünyaya aid idi. Öldükdə o hel burada qalır. Necə ki, bəzilər deyir, birini heyvan yedi. Fərqi yoxdur heyvan yeməsi. Heç bastırma, Lenini hələ də bastırmayıblar. Bu, o demək deyildir ki, Lenini bastırmayıblar, o qəbir əzabını görmür. Lenin hələ gözünü yumandan əzabın içindədir. O, dinsiz insan, ta ki, qiyamətə qədər. Qiyamət günü isə Fironla birlikdə bir şeylər görərlər. Amma qaldı ki, yəni onun bastırılması, bastırılmaması, belə adətlər var, Hindistanda yandırırlar. Lap qədimidə bizim babalarımız ölüləri hündür bir yerdə qoyardı, ölü yiyən quşlar gəlib onu yeyərdilər, onlar da ona baxardılar. Yəni, laf qədimidə bu cür adətlər olub, indi o demək deyildir ki, bastırılmırsa o hesaba girmir. Çöldə qalan onun ruhu deyil, onun cismidir, cism, bədən, geyim, ruhun geyimi. Ruh onun içindəki enerjidir, ruh əslində enerjidir. Necə ki, enerjiyə maniyə yoxdur, divardan keçir. Sürəti, işıq sürəti kimidir və ilaxır. Yəni ki, ruh da enerjidir. Sadəcə olaraq Allah subhanahu taala o enerjini hökmən bir bədənin içində saxlayır. Dünyada da, öldükdən sonra da onu ora uyğun bir bədənin içinə salacaq. Biz buna iman etmişik. Hesab günündən sonra bədənə ruh girəcək. Hökmən. Çünki buna dəlil Quran ayələri vardır ki, Allah subhanahu taala onların bədənini yeni bədənlə dəyişdirəcəyik, deyir. Amma bu haçandı? Qiyamətdən sonra. Yəni, cənnətə və cəhənnəmə gedənlərin ruhu getməyəcək. Ruh və bədən ikisi birlikdə gedəcək. Amma bu, o günə qədər olan boşluğun haqqında biz danışırıq. Yəni, öldükdən sonra qiyamət gününə qədər olan boşluq üçün ixtilaf vardır. Bir qrupu deyir ki, bədənlə ruh birləşəcək, qəbir həyatını yaşayacaq. Bir qrup deyir ki, xeyr, yalnız ruh bunu yaşayacaq. Bayaqdan danışdıqlarımız da bu zaman aşırımındadır. Məhşər gününə qədər. Məhşər günü hesabdan sonra, körpünü keçdikdən sonra onların bədəni
yuyulacaq və təmizlənəcək və cənnətə uyğun bir bədən gəyəcək. Çünki cənnətin ab-havası dünyaya uyğun deyil. Çox da fərqi yoxdur, ha, amma tam uyğun deyil. Çünki oranın havası, Allah subhanət hala orada günəşin varlığını deyir. Günəş var, amma yandırmır. Soyğu var, sərindir, şaxta deyir. Orada günəş və şaxta olmayacaq, keçir ayədə. Günəş və şaxta olmayacaq. Günəş olmayacaq, yəni günəş yoxdur demək deyil. Yəni, qovurucu günəş olmayacaq. Yəni, yandırıcı günəş deyil. Nəsə, hansı planetdirsə, orada günəş var, amma sərin. Gözəl. Yəni, ən gözəl hava səni nə xoş edir dünyada? Hansı havadır ki, onun gündüzü sənə çox xoşdur? Gecəsi də sənə çox xoşdur. Bax, oranın da bax havaları tamamilə o şəkildə, o cürə. Çünki orada kölgələr var. Kölgə varsa, deməli, günəş var ki, kölgəsi var. Amma günəş qovurucu deyil. Su var, amma susuzluq yoxdur. Təsəvvür edirsiniz, yəni cənnətdə belə bir həyat yoxdur. Susuzam, suya çatsaydıq, su içərdim. Belə şey yoxdur, olmur belə hal. Çünki orada heç kəs narahat olmur. Yəni, suları içdikcə sənə dad verir, zövq verir və o qədər şərait genişdir ki, yəni sənin susuzlayacaq bir zamana ehtiyacın olmur. Allah subhanət hala bizim hər birimizə, hər bir müsülmana onu yaşatsın və Allah subhanət hala bizi yönətsin onun istiqamətində. Yəni, cənnət istiqamətində yaşayaq, dəyərli insanlar. Ona görə də qarşımızda, bizim qabağımıza nə neymət çıxdısa ondan istifadə edək. Necə ki, hal-hazırda Zilhiccə neymətinin içindəyik. İstifadə edək ki, çox keçməz, elə bunun gerçəyini görərük. Ruhumuzdurmu, bədənimizdirmi? Amma biz bunu unutmayaq, dəyərli insanlar. Bu bir elmi araşdırma kimidir. Ruhumuz yoxsa bədənimiz? Bu, nədirsə, istər ruh olsun, istər bədən olsun. Bunu unutmayaq. Keyfdirsə, keyfi keyf olaraq yaşayacaqsan. Əzabdırsa, onu əzab olaraq yaşayacaqsan. Yoxsa Allah bir əstəğfirullah xəta eləyib, ruhumuza əzab verir, biz də hiss etmirik. Allah əzab verir, biz də hiss etmirik. Bir sevinc yaşayırıq. Beləmi zənn edirik? Xeyr, belə deyil. Kimsə Allaha qələbə çala bilməz. Deməli, hər nədir? Əzabı əzabdır, keyfi keyfdir. Gəlin, biz çalışaq, ötəki həyatımızın zövqünü yaşayaq. Zövq ilə yaşayacağımız bir əbədiyyəti qovuşaq, əzablara deyil. Deməli, dəyərli müsəlmanlar, fikirləri yuvarlaq eləsək, fikirlərimizi toparlasaq bir yerə, deməli, insan öldükdən sonra qiyamətə qədər olan zaman boşluğunda ya bədəni ruhu ilə birləşir, o həyatı yaşayacaq və yaxud da ki, təkcə ruhu ilə bu söz söhbətlər baş verir, hər iki fikri dəstəkləyə bilərsiniz, kim hansı fikri dəstəkləsə, xahiş olunur başqası ilə bunun barəsində mübahisə etməsin. Elm adamları mübahisə edibsə, daha bizə bir şey düşmür burada. Deməli, nəyi dəstəkləyirsənsə, ikisi də imanlandı, qorxusu yoxdur. Amma kimsə desə ki, ölümdən sonra həyat yoxdur, kafir olar. Kimsə desə ki, ölümdən sonra qiyamətə qədər o boşluq ki var, oranı biz yatacaq, heç nə bilməyəcəyi, o adam cahildir, elmsizdir. İslam kitabını, yəni Qur'an kitabın ayəsini inkar edir. O, başı pozuq insan. Yəni, belə sözlərə uymayın, dəyərli müsülmanlar. Çünki qəbirin özü də sənin həyatınla əlaqəlidir. Necə yaşadınsa, o qəbir həyatını elə keçirdəcəksən. Sən qəbirdə yarım saat, bir saat qalmırsan ki, sən təsəvvür elə minillərlə də ölən, on minillərlə də ölənlər var. Onlar bəs bu boşluğu necə, yatmaqla mı keçirdirlər? Yatmaqdırsa da,
yatmağın özü də bir həyatdır. Yuxudur, yuxu da bir həyatdır əslində. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuh.